Türkiye Prezidenti Recep Tayyip Erdoğan'la Rusya Prezidenti Vladimir Putin arasında telefon danışığı olub. Türkiye Prezidenti aparatından verilən məlumata görə görüşdə Rusiya-Ukrayna müharibəsindəki son vəziyyət və danışıqlar prosesi müzakirə edilib. İki lider Rusiya-Ukrayna danışıqlarının Türkiyədə keçiriləcək növbəti görüşünün İstanbulda təşkili ilə bağlı razılığa gəliblər. Prezident Erdoğan söhbət zamanı Rusiya ilə Ukrayna arasında ən qısa zamanda təşkəs və sülhün bərqərar olması, regionda humanitar vəziyyətin yaxşılaşdırılmasının vacibliyini vurğulayaraq Türkiyənin bu prosesə hər cür töhfəsini verməyə davam edəcəyini bildirib. Respublikada keçirilən sərgilərdə yüksək nailiyyətləri ilə seçilən Astara və Lirik dağlarında əldə olunan 100% təbii balı əldə etmək istəyirsinizsə, o zaman Arıçı Vidadi ilə əlaqə saxlayın.